Amerika Birləşmiş Ştatında beyninə implant qoyulan şəxsin fikirləri 25 dəqiqə ərzində oxuna bilib. İmplantın Parkinson xəstəliyindən əziyyət çəkən Jeffrey Kiefer-ə quraşdırıldığı bildirilib. 71 yaşlı Kiefer-ın xəstəliyi səbəbiylə əməliyyat olunduğu və həkimlərin əməliyyatdan əvvəl beynində implantı sınamağa icazə verdiyi bildirilib. Precision Neuroscience tərəfindən hazırlanmış layer 7 cortical interface implantının üzərindəki elektrodlar Kiefer-ın beyninə birləşdirilib. Çiplər beyində göndərilən siqnalları toplayarkən simsiz əlaqə vasitəsilə suni intellekt dəstəyi ilə proqrama göndərilib. Araşdırmada Kiefer-ın əlləri ilə etdiyi bəzi hərəkətlər monitorlarda ölçülən beyin siqnalları ilə uyğunlaşdırılıb. Sonra xəstədən əllərini tərpətmədən əvvəlki hərəkətləri etmək barədə düşünməyi istənilib. Kiefer hərəkət etmək haqqında düşünəndə onun beyin siqnallarının real vaxtda qeyd oluna və hərəkətlərlə uyğunlaşa bildiyi müşahidə edilib. Precision Neuroscience-ın yaradıcılarından biri olan Benjamin Rapoport, axtardığımız şey bu idi. Biz təsdiq etdik ki, beynin hərəkətə çevrilə bilməyən bir düşüncə olduğu zaman axtardığımız şey bu idi. Biz təsdiq etdik ki, beynin hərəkətə çevrilə bilməyən bir düşüncə olduğu zaman nə deməyə çalışdığını öyrənə bilərik deyib.